Bugün Bakı Hərbi Məhkəməsində 1-ci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işgəncə vermiş və digər cinayətlər törətmiş erməni yaraqlıları Mkrtıçyan Ludvik Mkrtıçoviç və Xosrovyan Alyosha Ramasoviçin cinayət işi üzrə məhkəmə prosesi keçirilib. Hadisə şahidlərinin və təqsirləndirilən şəxslərin iştirakı ilə keçirilən prosesi media nümayəndələri də izləyiblər. Ermənistan separatçı rejiminin nümayəndələri olan Ludvik və Alyosha cinayət məcəlləsinin hansı maddələri ilə təqsirli bilinir və onlara hansı hökm oxunub daha ətraflı sıradakı süjetimizdən biləcəksiniz. Baxaq. Bunlar indi burada məzun qismində görünməklə deyil. Bunlar orada əsir düşmüş insanlara Əzrail olub. Beynəlxalq konvensiyada da görünməyən o işgəncələrin hamısını edənlərdən ikisidir. Cinayət işinin istintaqı zamanı Ludvik Mtrakıçyanın Azərbaycan vətəndaşlarının müxtəlif vaxtlarda Xocavənd və Ağdərə rayonları ərazisində, Şuşa həbsxanasında və Ermənistanın İrəvan şəhərində qanunsuz saxladığı yerlərdə döyərək müxtəlif xarakterli işgəncələrə məruz qoyduğu və ən saylı hərbi hissənin hərbi qulluqçusunu öldürdüyü müəyyən olunub. Bundan başqa Alyosha Xosrovyanın 5 nəfər azərbaycanlıya əsirlikdə olduqları müddətdə işgəncə verməsi, onlarla qəddar və qeyri-insani rəftar etməsi faktı təsdiqlənib. Hakim Əlibəy Allahverdiyevin sədirliyi ilə keçən prosesdə ittiham aktı elan olundu. Təqsirləndirilir ondan öncə ki, o əsirlərə və beynəlxalq humanitar hüquqlara müdafiə olunan digər şəxslərə işgəncə vermiş, onlarla qəddar və qeyri-insani rəftar etmiş, habirə şəxslərə girov kimi saxlanmış. Dəyənə ilə döyüblər, armaturla döyüblər, mantrovka ilə döyüblər, təpiklə, yumruqla, dəfələrlə şoturulmasını padvanına salıblar. Orada saxlayıblar, alt su saxlayıblar. Onları sifat cizgilərindən əlavə Lyoxanı özünüz gördünüz ki, əlində döyməsi var idi. LMM. O vaxtdan mən onu bilirdim. Mənim gözümün çıxarılmasında, qabırğamın sındırılmasında, başımın partladılmasında, hamısında onların əli var. Onlar hamısında iştirak ediblər o işgəncələrin. Ludvik özü şəxsən məni çox vurur. Yəni yerdə, qolu bağlı vəziyyətdə başı məziflər, patinka ilə. Yəni ağzımdan, burnumdan, qulağımdan qanlar da gəlibdi orada. Bunlar hamısı... Papalim valisəsində qayıtdıqdan sonra xəstəxanada yatanda öz təsdiqini tapmışdı. Sinəmi əzmişdilər, qırmışdılar. Ludvik Mtrakıçyan və Alyosha Xosrovyanın cinayət məcəlləsinin işgəncə, müharibə qanunlarını və adətlərini pozma, qanunvericilikdə nəzərdə tutulmayan silahlı birləşmələri və ya qrupları yaratma, Azərbaycan dövlət sərhədini qanunsuz keçmə və digər maddələr üzrə ittiham edildi. 120.2.3, 120.2.12. Bu maddələrdən haqqı olunur, oraya ilə imtihanmışlar. Ayş, Arazneri, Ayş, Odvazneri oğlu, Şirçət Aslanlar. Bu əmələrə görə ömürlü yazılıqdan əhvəlisə, qam, sümah, tətəpardon, qam, sümah. Məhkəmənin qərarı ilə hər iki şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Ludvik Mtrakıçyan irəli sürülən ittihamları qəbul etmədiyini, Alyosha Xosrovyan isə özünü qismən təqsirli bildiyini dedi. Mən deyilən ittihamların heç biri ilə razı deyiləm. Bircə orada özümü günahkar sayıram ki, 20-ci ildə oktyabr ayının 4-də qanunsuz olaraq Azərbaycanın sərhədlərini qorumuşam. Daha sonra prosesdə təqsirləndirilən şəxslərə sərbəst ifadə vermək təklif edilsə də, onlar indiki mərhələdə susmaq hüququndan istifadə etdilər. Bildirdilər ki, zərər çəkmiş şəxslər dindiriləndən sonra ifadə verəcəklər. Növbəti məhkəmə prosesi iyunun 16-sına təyin olundu. İlahə Məmmədova, Namiq Abdullayev, ARB xəbər.